Pasha Bank'dan unikal xidmət. İndi siz şəhərin bəzi avtodayanacaqlarının xidmət haqqını Pasha Bank'ın mobil bank əlavəsi vasitəsilə ödəyə bilərsiniz. Bunun üçün mobil bank əlavəsinin menyusunda əməliyyatlar bölməsinə daxil olun və ödəniş alt bölməsini seçin. Menyunun ən sonunda parking başlığını seçin və siyahıdan lazım olan avtodayanacağın adını seçin. Sonra mövcud kartı seçib barkodu skan edin. Ekrana ödəniləcək məbləğ çıxdıqda ödənişi tamamlayın.